Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının ardınca Almaniyada Gürcüstanla münasibətlərinə yenidən baxmaq qərarına gəlib. Bu barədə Almaniyanın Gürcüstandakı səfiri Peter Fischer bildirib. Səfir əlavə edib ki, Almaniya Silahlı Qüvvələri NATO-nun Gürcüstanda keçirilən layiqli tərəfdaş təlimində iştirakından imtina edib. Eyni zamanda Almaniya hakimiyyəti ötən il Tbilisidə keçirilən və indi Berlində planlaşdırılan Böyük Hüquq Forumuna da ləğv edib. Xatırladaq ki, ötən gün Avropa İttifaqının Tbilisidəki səfiri Pavel Yerçinski Gürcüstanın Müdafiə Nazirliyinə ayrılması planlaşdırılan 30 milyon avronun dondurulması qərarını açıqlayıb. Onun sözlərinə görə, Respublikanın Avropa İttifaqına üzvlüyü prosesi də dayandırılıb.